Böyük İpək yolunun tərkib hissəsi olan Bakı-Ələt-Qazax-Gürcüstan Respublikası ilə Dövlət Sərhədi Avtomobil yolunun 130 kilometrli Gəncə-Qazax-Gürcüstan Sərhədi hissəsinin 4 hərəkət zolağına genişləndirilməsi layihəsinin icrası uğurla davam etdirilir. Artıq 130 kilometrli yolun 82,2 kilometrli Gəncə-Zəyəm-Qırılı hissəsində tikinti işləri yekunlaşdırılıb. Magistralın Gəncə-Qazax-Gürcüstan sərhədi hissəsində tikinti işləri 3 hissə üzrə icra olunur. 39,8 kilometrli birinci və 42,4 kilometrli ikinci hissələrin birinci texniki dərəcəyə uyğun inşası artıq başa çatıb. Magistralın tikintisi yekunlaşmış Gəncə-Zəyəm-Qırılı hissəsində 16 avtomobil körpüsü və yol ötürücüsü, 13 yol qovşağı inşa olunub. Ümumilikdə isə layihə üzrə yol boyu 25 yol qovşağı və ötürücüsü, 17 avtomobil körpüsü, 83 yeraltı keçid, 38 düzbucaqlı su keçidi, 547 dairəvi su ötürücü boru, zəruri yerlərdə 84 avtobus dayanacağı olacaq. Layihə tam reallaşdırıldıqdan sonra şərqdən qərbə və əks istiqamətdə Böyük İpək yolunun Azərbaycandan keçən hissəsi olan Bakı-Ələt-Qazax-Gürcüstan Respublikası ilə Dövlət Sərhədi Avtomobil yolu Avropa ilə Asiya arasında avtomobillə beynəlxalq və daxili yük daşımaların artmasında önəmli rol oynayacaq.